Ən xoş gedən mahnılar Sədalı Production-da. Gözlərinə görünmüşəm, dalıca sürünmüşəm, onu hey düşünmüşəm, mənim olmuyor mu ya? Gözlərinə görünmüşəm, dalıca sürünmüşəm, onu hey düşünmüşəm, mənim olmuyor mu ya? Niyə onu qıskanıram, mənim olmuyor mu ya? Dəli kimi bağlanıram, mənim olmuyor mu ya? Ən yeni mahnılar Qoş az saytı və Sədalı Production-da. Gözlərimə baxma mənim, əllərimi sıxma mənim, qəlbimi yıxma mənim, mənim olmuyor mu ya? Gözlərimə baxma mənim, əllərimi sıxma mənim, qəlbimi yıxma mənim, mənim olmuyor mu ya? Niyə onu qıskanıram, mənim olmuyor mu ya? Dəli kimi bağlanıram. İzləyicilərin yayımı Sədalı Production. Mesajını saxlayıram, mən ümit bağlayıram, axı niyə ağlayıram, mənim olmuyor mu ya? Mesajını saxlayıram, mən ümit bağlayıram, axı niyə ağlayıram, mənim olmuyor mu ya? Niyə onu qıskanıram, mənim olmuyor mu ya? Dəli kimi bağlanıram, mənim olmuyor mu ya? Lütfən Sədalı Production-a abunə olun, ən yeni mahnılarımız sizə gəlsin. Sədalı Production təqdim edir. Ən xoş gedən mahnılar Sədalı Production-da. Gözlərinə görünmüşəm, dalıca sürünmüşəm, onu hey düşünmüşəm, mənim olmuyor mu ya? Gözlərinə görünmüşəm, dalıca sürünmüşəm, onu hey düşünmüşəm.